Siz idmanda efirindəsiniz. Təşəkkürlər ağa. Davam edərkən, yeni il 2018 Həmrə Yola Şüarı altında bayram proqramımızda taekvandoçular və cüdoçuları yola saldıq. Bir neçə saniyədən sonra tennisçilər də yola salacaq, karatəçilər, kungfuçular yoldadır və çox dəyərli dostlarımız yoldadır, gəlirlər. Amma gecikənlər də var. Gecikməyin. Və alqışlarla sizi qarşıladıqsa, alqışlarla yola salacaq. Hər birimizin yekündə bayram təbriklərini alacaq. Züleyxa Səfərova və əmin edik, ayrı-ayrı alqışlar verirəmik, sonra dava düşməsin, həmrəy olmaq lazımdır. Və ikinci alqış. Əminə xanımdan başlayaq, Züleyxa xanım nöqtəni qoyar. Buyurun, xalq sizi eşidir, təbrik edin. Buyurun. Yeni iliniz mübarək.